Salam, hər vaxtınız xeyir. Kanal 13 İnternet Televiziyasının efirində Kamran Mahmudovun təqdimatında aktual verilişinə baxırsınız. Bugünkü qonağımız ictimai-siyasi fəal Zaur Əkbərdir. Zaur bəy, xoş gəlmiş studiyamızı. Salamlayırıq sizi. Zaur bəylə biz son dövrlər aktual olan mövzular barəsində çalışacağıq, kamısına toxunaq, onlar barəsində danışmağa çalışacağıq. Zaur bəy, son vaxtlar bir cəmiyyətdə, ümumiyyətlə, ictimai-siyasi həyatda bir durğunluq müşahidə olunur. Siz də müşahidə edirsiniz, yəqin ki, nə ilə bağlıdır, səbəblərini bilmək, sizin baxışlarınızdan bilmək maraqlıdır. Buyurun. Mən durğunluq deməzdim buna daha çox. Əlbəttə ki, siyasi məhbusların, 16 siyasi məhbusun azadlığa çıxması bu böyük bir göstərici idi. Təbii ki, mən bu məsələdə daha çox soyuqqanlı qalmağa üstünlük verdim. Ona görə ki, bu siyasi məhbus dostlarımızın əksəriyyəti günahsız olaraq müxtəlif qondarma ittihamı və həbsə atdırılmışdı. Və onlar təbii haqları olan azadlıqlarına qovuşdu. İlk olaraq onlar hər şeydən əvvəl ailələrini qovuşdular. Ailələri daha çox sevinən oldu. Əlbəttə ki, biz də dostları olaraq sevindik. Və bu istənilən halda götürəndə cəmiyyətdə bir geniş spektrində bir ümidlərin yaranmasına səbəb oldu. Bu yaxşı əlamətdir, amma bu davamlı şəkildə olmalıdır. Bilirsiniz, bizim hələ siyasi məhbus dostlarımızın bir neçəsi hələ də həbsdə qalmaqda davam edir. İlqar Məmmədov, Xədicə İsmail, İlkin Rüstəmzadə və bir çox dostlarımız var ki, həbsdə qanunsuz yatmaqla məşğul davam edir onların bu işi. Digər bir tərəfdən isə beynəlxalq təşkilatların Azərbaycan hakimiyyətinə davamlı təzyiqləri öz nəticəsini verməkdədir. İlk olaraq siyasi məhbusların buraxılması. İndi vətəndaş cəmiyyəti sektorunda da müəyyən mənada durğunluq deməzdim. O da vətəndaş cəmiyyəti fəallarının haqlarının özünə qaytarılması üçün. Məsələn, deyərdim ki, bəzi dostlarımızın ölkədən çıxışına olan qadağalardan götürülmüşdür. Bəzi dostlarımızın bank hesablarına qoyulan həbslərdən qalxmış, bəzilərinə cinayət işləri ardından qalxmışdır. Bəzilərinə mənim kimi adamların deyilənlərə görə sərhəd yoxlamalı. Düzdür, hələ mən səfər etməmişəm, bunu səfər eləyəndə biləcəm. Yəni, bu həqiqətən götürülmüyor. Amma mən bildiyim qədər müəyyən insanlar var, amma bir sıra şəxslər var ki, onların üzərinə qoyulan cinayət tərkibli işlər hələ də qalmaqda davam edir. Bank hesablarına həbslər götürülmüyor. Bu istiqamətdə mən bilən danışıqlar davam edir. Bəzi dostlarımız da müəyyən tədbirlərdə, konferanslarda və ya mətbuat orqanlarında tez-tez rast gəlirəm ki, bu addımı daha çox islahat xarakteri, tədbirlər planı kimi təqdim edir. Əslində, mən bunu belə deməzdim, bu heç də islahat deyil. Bu sadəcə 2 il yarım bundan əvvəl yəni, hüquqları pozulmuş, tatlanmış, zorlanmış vətəndaş cəmiyyəti sektorunun ümumilikdə haqlarının özünə qaytarılması idi. Təbii haqlarının özünə qaytarılması. Burada heç bir islahatdan söhbət edilməz. Qayıdıb mı? Tamamilə yox, əlbəttə ki, yox. Yəni, kifayət qədər problemlər var ki, bunlar hələ də öz həllini tapmayıb. Bunlardan ən başlıcası, bayaq edirəm, siyasi məhbus dostlarımızın bir çoxunun siyasi məhbus həyatı yaşaması hələ də. Digər tərəfdən isə QHT qanunvericiliyinə ciddi şəkildə dəyişiklər olmaması. Yəni, mən burada nəyi nəzərdə tuturam? Beynəlxalq təşkilatlarının, donor təşkilatlarının yerli təşkilatlara qrant ayrılmasına, şəraitin yaradılmasına söhbət edir. Bilirsiniz, indiki qanunvericiliyə görə ümumiyyətlə, ölkədə dövlət dəstəyi şurasından, əlbəttə ki, bu da dövlətin bir qurumudur, başqa heç bir qurum ölkədə qrant layihələri həyata keçirmək iqtidarında deyil. Bunun üçün həmən beynəlxalq təşkilat gəlməlidir buradan, registrasiyadan keçməlidir, qeydiyyata keçməlidir. Ondan sonra bu səlahiyyətlərə malik olur ki, həmən yerli təşkilatlara layihələr təqdim edir. Amma bu istiqamətdə heç bir addım atılmayıb və beynəlxalq təşkilatların da üzərinə durduğu, fokuslaşdığı məqam daha çox budur ki, beynəlxalq donorlar əvvəlki 2 il yarım bundan əvvəlki vəziyyətinə qayıtsın, ölkəyə gəlməlilər, sərbəst fəaliyyət göstərməlilər və istədiyi QHT-lərə seçim şəraitində layihələri təqdim etməlidir. Dediniz ki, beynəlxalq təşkilatların təpkilərinə görə hakimiyyət bu addımları atmağa bir növ, dediyinizdə mələ çıxdı, məcbur olub. Amma hakimiyyət nümayəndələri bunu hakimiyyətin özünün humanistliyi kimi qələmə verirlər. Maraqlıdır, bir neçə müddətdir ki, bu proses davam edir. Söhbət baskılardan gedir. Bu müddətdə beynəlxalq təşkilatlarının təpkisi yox idimi? Niyə indi hakimiyyət, tutalım ki, sizin dediyiniz kimidirsə, hakimiyyət indi reaksiya verir həmin məsələlərə?
Bilirsiniz, biz zaman-zaman görmüşük, hakimiyyət istəmədiyi addımları məcburən atanda belə onu humanist nöqteyi nəzərindən təlqin etməyə çalışır. Hı-hı. Ancaq mən hesab edirəm ki, bu sırf olaraq beynəlxalq təşkilatların təzyiqin nəticəsidir və deyil nəyə görə. Hı-hı. Mən bir dəfə bununla bağlı yazmışdım ki, hakimiyyətin cibi boşalanda başı işləməyə başlayır. Bilirsiniz, ölkədə olan iqtisadi vəziyyətdən hamımız xəbərdarıq. Azərbaycan hökuməti kredit almaq üçün dünya bankına üz tutub, yəni 2 milyard dollar dəyərində pul istəyib və beynəlxalq bankı birmənalı olaraq şərt qoyub ki, Azərbaycanda vətəndaş cəmiyyətinin durumunda bir durğunluq yaranmalıdır. Xüsusilə bu mədəni sənayesində şəffaflıq təşəbbüsü çərçivəsində həyata keçirməlidir. Bu konkret şərt kimi qoyulub və Azərbaycan hakimiyyəti başqa donorlara müraciət edib, Beynəlxalq Valyuta Fonduna, Avropa Yenidən Qurma və İnkişaf Bankına və həmən bankların nümayəndələri də birbaşa olaraq, yəni hökuməti bu danışıqları təmsil edən şəxs Elman Rüstəmov və Maliyyə Naziri Samir Şərifovdur. Onlara bir mənalı şəkildə deyiblər ki, Azərbaycanda əgər Dünya Bankı sizə hansısa bir qrant layihəsi verməsə biz sizə bir qəpik də pul verməyəcəyik. Yəni bu kəsin şərt olaraq qoyulub və Dünya Bankı hələ də gözləyir. Dünya Bankı kifayət qədər narahatdır ölkədə baş verən proseslərdən və Azərbaycan hakimiyyəti də əlbəttə ki, bunun qarşılığında hansısa addımları deyək ki, kompromisə getməyə məcbur idi. Əlbəttə ki, bunun davamı olmalıdır. Biz hələ ölkədə yaranmış vəziyyətdə kifayət və qənaət bəxş hesabı etmirik. Yenidən dediyim kimi, həbsdə qalan dostlarımızın azadlığa çıxmayınca, qeyri qanunvericiliyi ilə bağlı ciddi dəyişikliklər olmayınca və repressiyalar bir dəfəlik dayanmayınca, bildiyiniz kimi, bir tərəfdən hökumət humanist addımlar atdığını deyir, amma 70 yaşında bir qoca bir kişini, yazıçını, deyək ki, qolu zorlu bir kişiyə qarşı fiziki təzyiq göstərməkdə suçluyur və ona qarşı cinayət işi açır. Və digər tərəfdən isə azad medianın son qalalarından biri olan, indi düzdür, pis yaxşı, Meydan TV-yə qarşı cinayət işi açılır. Yəni, bu onu göstərir ki, bu onu göstərir ki, bu məsələdə biraz qaranlıq suallar var kifayət qədər, aydınlaşma olan. Hı-hı. Yəni, hökumət həqiqətən də bu addımları davamlı atmaq istəyirsə, ümumilikdə cəmiyyətlə bir milli barışı konsensus əldə etmək istəyirsə, bunu davam etməlidir və heç bir repressiya göstərməməlidir. Yəni, aqressiya göstərməməlidir. Yəni, heç bir fakt olmadan ortalıqda kiməsə qarşı belə cinayət ittihamında, cinayət işi ilə ittiham irəli sürməməlidir. Yəni, dediyinizdən belə çıxır ki, beynəlxalq təşkilatlar maliyyə məsələlərini əsas gətirərək hakimiyyətə baskı edirlər. Bu insan haqları və demokratiya məsələsindən və hakimiyyət də bu məsələdə səmimi deyil, sanki bir növ məcburdur bunları etməyə. Yəni, ehtiyacı var və bunları etməyə məcburdur. Yəni, necə anlayaq bunu? Yəni, inandırıcı gəlirmi ki, hakimiyyət öz maraqları üçün nələrə dəsə güzəşdə getməlidir? Əlbəttə ki, Azərbaycan hakimiyyəti hər zaman iqtisadi maraqlar üçün bütün güzəşlərə getməyə hazır olur. Belə deyim, imkanları yaxşı olanda, neftin qiyməti 100 dollar vuranda, Azərbaycan hökuməti ilə, vətəndaş cəmiyyəti ilə bağlı, demokratiya, insan haqları ilə bağlı söhbətlər masa üzərində prioritet olmayıb. Beynəlxalq təşkilatlar üçün olub, sadəcə Azərbaycan hökuməti bu təşkilatların hamısını bir mənalı olaraq rədd edib. Bütün təşəbbüslərə açıq olduğunu bəyan edib, istisna olaraq vətəndaş cəmiyyəti, demokratiya, insan haqları ilə bağlı məsələlərə açıq olduğunu bir mənalı olaraq rədd edib. Bunu hamımız bilirik. Və indiki şərait isə o dövr deyil, neftin qiyməti 45-40 dollar civarında yeri gəlmişə, bugün neftin qiyməti düşməyə başladı yenidən. İqtisadi vəziyyət ölkədə ürək açan deyil, bilirsiniz, qeyri-neft sektoru ilə bağlı hökumət bir sıra tədbirlər planı hazırladığını deyil, islahatlar planı, amma bunların heç bir effekti yoxdur. Daha çox bu hökumətin apardığı islahat yönünə addımlar bu merang effekt verir, vəziyyət daha da dərinləşir. İndi bu başqa mövzudur. İndi əgər bundan bağlı suallar varsa cavablandırın, nəyə görə bu vəziyyət belə bu cür davam edir, heç bir artım olmur, kişəhlənmə olmur sözün həqiqi mənasında. Digər bir məsələ isə ondan ibarət ki, Azərbaycan hakimiyyəti, siz beynəlxalq təşkilatlar, əlbəttə ki, o ikili standartları olub hər zaman Azərbaycan hakimiyyəti. Amma indi vəziyyət elə bir yerə gəlib çıxıb ki, artıq o ikili standartlar belə beynəlxalq təşkilatların özlərinin maraqlarına belə ziddir. Və ona görə də beynəlxalq təşkilatı var. Bu məsələdə birmənalı mövqe sərgilidir. Baxın, Amerika Birləşmiş Ştatlar Dövlət Departamenti, Avropa Parlamenti, Avropa Şurası, bu üç qurum bircə hərəkət edir. Yəni, bu artıq onu göstərir ki,
Yəni beynəlxalq təşkilatlar mövqeyi vahiddir. Yəni hansısa bir parçalanma deyək ki, Avropa parlamenti başqa bir söz deyir, Amerika başqa bir şey deyir. Belə bir şey yoxdur. Yəni bütün beynəlxalq təşkilatlar ölkədəki vəziyyəti bilir, təhlil ediblər, nəticələr var əllərində konkret olaraq. Ona görə narahatdılar və hökumətə qarşı kompromisə getməyə hazırlar. Amma bu şərtlə ki, vəziyyəti normallaşdırsın. Beynəlxalq təşkilatlar necə? Sizcə, kənardan baxanda, onların bu məqsədləri, bu məsələləri ortaya qoyması, ortalığa atması və sanki belə deyək də sizin dediyiniz kimi hakimiyyətə baskısı səmimi görünürmü? Bilirsiniz, mən yenə dedim, indiki vəziyyət beynəlxalq təşkilat, xüsusilə qərb təşkilatlarının öz maraqlarına uyğundur. Və əlbəttə ki, uyğun olduğu vəziyyətdə... Amma iki il bundan əvvəl də uyğun ola bilərdi. Görünür, onda öz maraqlarına deyək ki, tam olaraq zidd deyil Azərbaycan hakimiyyətinə atan. Amma bugün üst-üstə düşürsə, əlbəttə ki, biz bunu təqdir eləməliyik. Yəni, durub biz müəyyən detallara getməyik. Bizim bu siyasətdir, təbii ki, əlbəttə ki, ikili standartlar hər zaman olub qərbdən, bunu etiraf eləyirəm. Amma burada bir başqa faktor var, Rusiya faktoru var, bunu unutmaq lazım deyil. Mən hesab edirəm ki, qərb təşkilatları, beynəlxalq təşkilatlar Azərbaycanda sivil, dünyəvi, hüquqi bir dövlətin qurulmasında daha çox maraqlıdırlar. Və əlbəttə ki, bunu maraqlıdırlar və ölkədə olan sistem də, Azərbaycanda olan sistem, mövcud idarəçilik sistemi də atdığı addımlar həmən o niyyətlərini həyata keçməsi üçün böyük bir maniyyədir, əngəldir. İkili standartlar deyək ki, nəyə nəzərdə tutursunlar belə? İkili standartlar deyək ki, vaxtı ilə olub Azərbaycanda keçirilən bütün seçkilərə qərb demokratiya doğru bir addım deyil. Yəni, bunların hamısı gözümüzün qabağında olub. Mən bunları nəzərdə tuturam. İndi hakimiyyət tutalım ki, dediyiniz kimi bir neçə nəfər azad elədi, bir neçə nəfər məhkəmə prosesləri gedir, bir neçə nəfərlə bağlı sərhəddən ölkəni tərk etməklə bağlı bir qadağaları aradan götürdü və yaxud yoxlamalarla bağlı qadağaları aradan götürüldüyü deyilir, hansı ki, hələ ki, bunun təsdiqini biz tam olaraq öyrənə bilməmişik. Bunlarla, belə deyək, qərbi öz istəklərinə gətirə biləcəkmi? O çətin sualdır, amma mən həmişə bir şey də vurğulamaq lazımdır ki, Azərbaycan hakimiyyətinin, bilmirəm, ya əvvəldən zəlzələrin həqiqətən bəxti var. Siyasətdə bəxt çox mühüm amildir. Baxın, indi mayın 17-sində TANAP layihəsinin Salonikada özəyi qoyulacaq. Və buna ciddi şəkildə hazırlıqlar edir. TANAP-dan sonra isə TAP layihəsi. Yəni, bunlar bir-birində bağlı olan layihələrdir. Amma əlbəttə ki, İndiki imkanlar əvvəlki qədər hakimiyyət üçün manevr imkanları vermir. Və biz əvvəl deyək ki, İranın qərbinə problemləri var idi. Azərbaycan yeganə tranzit marşrut kimi nəzərdən keçirilir. Amma bugün İran artıq qərblə anlaşması var. İran öz neftini dünya bazarına istədiyi qədər indi artırır getdikcə rentabilliyi üzrə. Çıxarmaq imkanına malikdir. Artıq İranın da üzərindən müəyyən tranzit neft kəmərlərinin çəkilməsi nəzərdən keçirilir. Yəni qərb dünyası Mərkəzi Asiyadan. Ona görə də Azərbaycan hakimiyyətini manevr imkanları müəyyən mənada qısalıb. Və Azərbaycan hakimiyyəti neftin qiymətinin düşməsi də digər bir tərəfdən bu prosesə təsir edən amildir. Və ölkədə olaraq qeyri neft sektoru inkişaf etməyibsə və Azərbaycan hakimiyyəti hələ də arzu və ümidlərlə yaşayır ki, deyək ki, həqiqətən, neftin qiyməti nə vaxtsa qalxacaq Azərbaycanın iqtisadi vəziyyəti, əvvəlki vəziyyətlə. Bu olmayacaq heç vaxt. İndiki vəziyyətlə, indi dövlət başçısı İlham Əliyev ölkədə iqtisadiyyatın normallaşdırılması ilə bağlı yol xəritəsi hazırlamaq üçün 6 ay vaxt verib, indi bunu 1 ay gedib, 5 ay qalıb. İndi kim zəmanət verə bilər? Birincisi, 6 ay çox uzun bir zamandır. Və Azərbaycan iqtisadiyyatı günü-gündən gerilir. Bu 6 ayın 1 ay gedir və 5 ayda da kim zamanət verə bilər ki, elə bir iqtisadiyyatla bağlı katastrofik bir hədd yaranmaya bilər. Və mən sizə deyim ki, Azərbaycanın ümumdaxili məhsulunda artıq proqnozlar, iqtisadçıların verdiyi rəqəmlər, proqnozlarını göstərir ki, artıq 3,5% və 5% arasında azalma müşahidə olunacaq. Yəni, ötən illərlə müqayisədə. Yəni, mənim soruşmaq istədiyim o idi ki, yəni bu addımlarla Azərbaycan hökuməti beynəlxalq aləmdə öz imicini qaldıra biləcəkmi, yüksəldə biləcəkmi? Mən düşünmürəm ki, qaldıracaq. Çox təəssüf olsun ki, Azərbaycanın imici
dünyanın və beynəlxalq nüfuz təşkilatlarının siyahlarında qara yerlərdədir. Bu yaxınlarda sərhədsiz reportyorların beynəlxalq mətbuat azadlığı ilə bağlı, mətbuatın vəziyyətinə bağlı hesabatı var idi. Azərbaycan 163-cü yerdədir. Yəni Belarusiya bizdən 157-ci yer idi. Bizdən belə deyim, yaxşı yerdə qərarlaşmışdı. Media sahəsi ilə bağlı vəziyyət və digər sahələr, məsələn, artikl 19-un hesabatı var idi Azərbaycanla bağlı. Human Rights Watch-un hesabatı var, Transparency International-ın hesabatı var və digər müxtəlif təşkilatların hesabatları. Siz, indi məsələ, indi Azərbaycanla bağlı məsələ nə cürdür? Mən sizə deyim, əvvəllər beynəlxalq təşkilatlar hansısa məsələdə deyək ki, Azərbaycan gözcümə bilirlər. Amma indi Azərbaycan elə bir yerdədir ki, yəni Azərbaycan hamının belə deyim də gözünün qabağına gəlir. Yəni deyək ki, o reisdən çıxmış şəkildə o qara bir nöqtə kimi hamı baxan kimi görür Azərbaycan və Azərbaycan hakimiyyəti. Əlbəttə ki, bunun məsuliyyəti onların üzərində, bu cəmiyyətin üzərində deyil. Ona görə də beynəlxalq təşkilatlar bir mənalı və yeşil mövqe nümayiş etdirlər və mən inanıram ki, bu mövqe sona qədər davam edəcək. Hələlik görünən odur ki, beynəlxalq təşkilatlar bu son 2 il yarım ərzində Azərbaycan hakimiyyətinin istədiyi kimi kompromisə getməyiblər. Hələ bu dirənişlər davam edir. Məsələn, bu yaxınlarda yeri gəlmişkən deyim, hələ bu təzyiqlər davam edir. İşte, məsələn, mən Azərbaycanda şura üzv oldurum, mədən sənə beynəlxalq... Bəli, onunla bağlı ayrıca sual verəcəkdir. Koalisiyanın üzvüyəm. Azərbaycanın məsələsi müzakirə olunacaq iyun ayında, beynəlxalq idarəyyətində, Osloda. Bundan bağlı OGP, Open Government Partnership, açıq hökumət tərəfdaşlığı. Bəli. Bunlar hansı ki bu iki qurum qarşısında Azərbaycan hökumətinin üzərinə götürdüyü, yəni dövlət başçı səviyyəsində üzərinə götürdüyü öhdəliklər var. Və bu iki təşkilat konkret olaraq bayaq dediyim kimi beynəlxalq dünya bancı. Bunların əlaqəli işləyir. Və həmin iki təşkilatın verdiyi qərar və rəy dünya bancı üçün əsas rəy olacaq. Amma həmin qərarın, rəyin belə deyək, mənfi olması Azərbaycan hökuməti ilə yanaşı Azərbaycan vətəndaş cəmiyyətinə də mənfi təsir göstərəcək. Bunu da demək lazım. Bəli, bəli, əlbəttə ki. Mən hesab edirəm ki, ümumiyyətlə, mən hər zaman demişəm ki, Azərbaycanın bu iki təşəbbüsdən çıxarılmasına qarşıyam şəxsən. Ona görə ki, bu bir space area, bir mühitdir, hansı ki, işlər pis yaxşı, iş gedir. Amma bir şey də var ki, beynəlxalq təşkilatlarının özlərinin qaydaları var. Biz istəsək də istəməsək. Deyir, rule, qayda qaydadır. Yəni, amma sizin problemləriniz, yəni söhbət vətəndaş cəmiyyətindən gedir, həmin üzv olan QHT-lər və ölkədəki QHT-lərin problemlərindən gedir. Ən çox bu təşkilatlar həmin məsələləri qabardırdılar. Əgər siz təşkilatın üzvlüyündən, yəni Azərbaycan olaraq çıxarılsaz, artıq bu vətəndaş cəmiyyətinin üzvlərinin problemləri harada qaldırılacaq? Bax, bu məsələ də aktual. Əlbəttə ki, mən də ona görə məsələ qeyd elədim ki, mən şəxs olaraq istənilən halda Azərbaycanın bu iki təşəbbüsdən çıxmasının əleyhinəyəm, qarşıyam. Amma biz istəməməklə məsələ həll olunmur. Yəni, burada konkret təşkilat və Azərbaycan hökuməti var, götürdüyü öhdəliklər var və o öhdəliklərin yerinə yetirilməsi istiqamətində hansı imkanların, şəraitlərin yaradılmasından söhbət gedir. Bunu hökumətdən sorurlar, bunu vətəndaş cəmiyyətindən sormur həmən o iki təşkilat, EITI və OGP. Ona görə də bu məsuliyyətini daha çox anlamalı olan qurum Azərbaycan hökumət olmalıdır. Yəni, oradan çıxarılma bəlkə də Azərbaycan hökumətinə sərf edir, mən bunu demək istəyirəm. Mən deməzdim, həmən iki təşkilatdan Azərbaycanın çıxalması Azərbaycan kredit reytinginin, belə deyim, onsuz da ürəyə açanan vəziyyətdə olmayan kredit reytingi daha da dərinə getməsini. Bu demək ki, ölkəyə qoyulan investisiyaların sayı artacaq. Siz təsəvvür edin və Azərbaycana Dünya Bancı, Beynəlxalq Valyuta Fondu, Avropa Yeni Qurumu və İnkişaf Bancı kredit verməyəcək. Yəni, Azərbaycan, belə deyim, etibarsız ölkə kimi hesab olunacaq. Və əlbəttə ki, investorlar Azərbaycana gəlməkdən boyun qaçıracaq. Bu, Azərbaycan hökumətində ilk növbədə sərf eləmir. Vətəndaş cəmiyyətini qoydum qırağa. Azərbaycan hakimiyyətini. Özünə mənfi təsir var. Nəinki vətəndaş cəmiyyəti. Əgər belə olsa, onda vəziyyət necə olacaq? Əgər bu iki təşkilatdan çıxarılsa, dediyim kimi, yəni, kredit reytingi aşağı gedəcək, ölkə investisiya mühitinə investorların sayı azalacaq. Ölkə bir az hakimiyyətin vəziyyətindən gedir söhbət. Necə olacaq? Hakimiyyətdə olanlar düşünsünlər vəziyyətləri. Mən onların vəziyyətini düşünmək istəməzdim.
Əlbəttə ki, çox ağır olacaq onların vəziyyəti. Yəni düşünürsüz ki, onlar bütün bunları nəzərə almırlar. Və siz nəzərə alın ki, Azərbaycan hökumətinin xaricdə gizlətdiyi, offshore zonalarda gizlətdiyi bütün mal-mülk qərbdə stolun üstündədir. Yəni kimin harda nə qədər pulu var, mülkü var? Artıq gizli deyil, Panama Papers deyilən... Panama sənədləri. Bəli, Panama sənədlərində bütün hamısı qeyd olmuşdu, göstərilmişdi və hansı nazirin və yaxud da ki, prezidentin harada mülkləri var və nələri var, bütün bunlar hamısı orada göstərilmişdi. Təh, bu deyil, bunun əvvəl Virginia adalarında olan, unutmuşuq mu? Virginia adalarında olan offshore zonları, o araşdırma nəticəsi idi. Amma bunun təsir qüvvəsi nə qədərdir, sağlam? Bilirsiniz, indi... Elə şeylər var ki, indi ictimaiyyət üçün açıq olmur, bağlı qaplar arxasında həll olur. Mən sizə əmin edirəm ki, Azərbaycan hakimiyyəti deyək ki, öz humanist addım atmaq niyyətindən yox, öz maraqlarını, iqtisadi maraqlarını düşünərək sırf bu kontekstdən istənilən kompromisa getməyə hazır və Azərbaycan hakimiyyətinin indi vəziyyəti bu baxımdan ağırdır. Mən sizə bunu tam əminliklə deyirəm. Ona görə də mən hesab edirəm ki, Azərbaycan hakimiyyəti məcbur olacaq, gec də olsa bu addımları atacaq. İndi siyasi proses belədir ki, bunu heç kim proqnozlaşdıra bilmir, sabah nə baş verəcək. Deyək ki, bir həftədən sonra elə bir proses baş verə bilər ki, bizim heç təsəvvür etmədiyimiz, illərlə hesablamadığımız bir hadisə baş verə bilər və ölkədə köklü diametral dəyişikliklərə gətirib çıxara bilər. Bəlkə haradasa proseslər baş verir, bu dəqiqə proseslər də davam edir, gedir, sadəcə bizim onlardan xəbərimiz yoxdur. Ola bilsin, bəli. Əslində, bunun özü yaxşı haldırmı bizim baş verənlərdən xəbərimizin olmamağı? İstənilən halda siz ölkəsinin gələcəyini, millətini düşünən insanlar var, az da olsa. Mən inanmıram ki, indi iki mən daxil, biz əlimizi cibimizə qoyub elə evimizdə otururuq, xeyr, biz də ən azından iş görürük, insanlarla ünsiyyətdə oluruq, onlara da lazımı bilgilər, informasiyalar verir. Bu məmləkətin gələcəyi üçün, bu məmləkətin azadlığı üçün əlimizdən gələn edirik. Və mən hesab edirəm ki, bizim kimi insanlar da olsa, ola bilsin, üzdə olmasın, inanıram ki, var, bu lap yaxşı. Əgər bu, həqiqətən də ölkədə demokratiyanın, vətəndaş cəmiyyəti, azadlıqlarının inkişafına xidmət edəcək ki, niyə də olmasın? Söhbət hesabatlıqdan gedir. Eyni zamanda həm də bu şəffaflıq deməkdir. Bəli. Biz hakimiyyətin atdığı bir çox addımlar barəsində xəbərsizik. Vətəndaş olaraq, jurnalistlər olaraq, vətəndaş cəmiyyətinin fəalı olaraq xəbərsizik. Bunun özü sizə nə xəbər verir, nə deyir? Əslində, mən deməzdim heç də xəbərsiz. Niyə bu Panama sənədləri açılandan sonra bu demək ki, yəni bundan böyük talançılıq... Amma çıxıb bu barədə açıqlama verən oldu mu Zahir Bey? Mən ondan bağlı deyim ki, çox təəssüf olsun ki, mən Azərbaycanda elə bir siyasi partiya, hərəkat görmədim ki, onlar Panama sənədlərindən bağlı çıxıb hansı bir bəyanat ortaya qoysunlar. Ola bilsin ki, təsir qüvvəsinin zəif olduğunu... Siz ola bilərsiniz, bax, mən onu demək istəyirdim ki, siz deyə bilərsiniz təsir qüvvəsinin, amma heç olmasa məhdud şəraitdir. Yəni, insanlarda bu hansısa bir tərpəniş yaratdı mı, belə deyək? Ən azından həmən o siyasi partiya və hərəkat üçün ola bilər, yəni bir keys olardı ki, ən azından bu bəyanat verir. Amma təəssüf olsun ki, mən bunu görmədim. Yəni, fərdi şəkildə müəyyən yazışmalar oldu. Əlbəttə ki, biz bu hökumətdən, yəni, tələbi bu şəffaflığın bir nömrəli elementidir. Bu qədər pul, talançılıq və soyğunçuluq yolunda necə, haradan nətər yerləşdirmişsiniz bu xaricdə? Bu, hamısı bu məmləkətin pullardır. Tək o deyil, Virginiyada da, Dubai mülkləri var. Yəni, bununla bağlı indi bizim bilmədiyimiz başqa nazirlərin adına, dövlət başçısının adınadır. Başqa nazirlərin adına da bu kimi mülklər var. Eldar Mahmudovun adına 10 milyon funt sterlinqə məbləğində mülkü var idi Londonda. İndi biz bilirdik bu qədərdir. İndi mən bilmirəm, obisi nazirlərin nə qədər mülklər. Bunların hamısı... Tutalım ki, bildik və yaxud da cəmiyyət bildi. Yenə də təsir qüvvəsindən gedir söhbət. Təsir qüvvəsi varmı cəmiyyətə? Yox, mən razıyam sizdən ki, bəli. Yəni, insanların veci nədirmi? Kimin harada nəyi var? Bax, bu məsələdə sual olaraq qalır. Bilirsiniz, bu Eşitdi, bildi, oxudu, üzün çevirib çıxıb gedir. Yəni, siyasətdə belə bir psixoloji var. Ən azından həmən bildiyi şeylər müəyyən dövrdən sonra onların şüurunda formalaşır. Yəni, biz deyək ki, ölkədən hansı bir vəziyyət yanında artıq onlara izah etməyə gərək olmur ki, həqiqətən də bu ölkədəki siyasi sistem xalqın sərvətlərini talamaqla məşğuldur. Mən indiki vəziyyət elə vəziyyətdir ki, hamı indiki vəziyyət üçün bu tramplindən, bu belə deyim də, hesab edir ki, müvəqqəti vəziyyətdir, başını bitəri çıxmaqla, çalama çıxmağı düşünür. Çox adam, mən belə bir şey müşahidə edirəm və istəyirəm müşahidəmi sizlə bölüşüm. Hər halda, mən onu demək istəyirəm ki... İnsanlar, əmin edirəm sizə, bax, bu fərqi yoxdur, siyasi fəallar və qeyri-fəallar. Mən daha çox bu istiqamətdə adi vətəndaşlarla, sıra vətəndaşlarla söhbət eləmək, onların fikrini almaq.
Məncə insanlar bu vəziyyətdən, indiki vəziyyətdən hansı yolla olsun başı salamat çıxmağa tərəflər, özlərini sanki özləri də bilməyənəkdən növbəti mərhəliyə hazırlayırlar. Çünki bunu onların danışığında mən çox net şəkildə tuta bilirəm. Hökumət ona görə hesabat vermir ki, cəmiyyətdən onlardan soruşan yoxdur. Bəli, razıyam sizlə. Mən ona etiraf edirəm ki, cəmiyyətdə mobilizasiya... Və bunları əhəmiyyətsiz hesab edir. Və bütün bu söhbətləri də əhəmiyyətsiz hesab edir. Çünki məndən heç nə tələb edən yoxdursa, mən niyə hesabat verim ki? Amma bəzi məsələlər var ki, hökumət onlar barəsində də hesabat vermir. Misal üçün, deyək, bu ayın əvvəllərində baş verən müharibə şəraiti barəsində hələ də biz... tam olaraq anlayışımız yoxdur. Nə baş verdi, nə baş verdi, nə oldu, nə bitdi. Bunlar barəsində açıqlama verilmir. Bunun özünün cəmiyyətə əks təsiri nədir? Bunun özünün cəmiyyətə, əlbəttə ki, müharibə sırf Qarabağ məsələsi ilə bağlı deyim ki, bu həssas məqam olduğu üçün insanların nifrəti daha çoxdur bu məsələdə hökumətə qarşı. Ən azından ona görə bizim uca şəhidlərimizin sayının gizlədilməsi, yaralılarımızın sayının gizlədilməsi, belə deyim, Müdafiə Nazirliyinin mətbuat xidmətinin insanlara əksər hallarda dezo informasiyaları rəsmi məlumat kimi çatdırması və o insanlarda hiddət doğurur. Və mən sizə bir şey də deyim ki, Azərbaycan hökumətinin, xüsusilə dövlət başçısı İlham Əliyevinin siyasi iradəsinin olmaması bu məsələdə onu göstərdi ki, Azərbaycan siyasi sistemi ümumiyyətlə müharibəyə hazır deyil, müharibə etmək iqtidarında deyil, nəinki hazırdır. Biz bunu, deyək ki, müharibə başlamamışdan əvvəl İlham Əliyevin yumruğunu Təhlükəsizlik Şurasının toplantısına, stolusuna qoyduğunu gördük. Amma Sergey Lavrov və Medvedev Azərbaycana gələndə İlham Əliyev açıq şəkildə etiraf elədi ki, hətta Elman Məmmədov bizim müharibə etmək niyyətimiz yox idi, biz sülh danışıqlarına hazırıq. Yəni, bir-birinə zidd fikirlər. Elə bilirsiniz, insanlar bu mövqeyini aydınlaşdıra bilmirlər özlərini. Amma auditoriya söhbəti var. Zahir bəy, ola bilsin ki, həmin o yumruq daxili auditoriya hesablanmış addımdır. Həmin o sülh söhbətləri isə kimlər isə belə deyək, yola vermək üçün atılan bir addım ola bilər. Amma artıq insanlar onu seçirlər ki, orada siyasi iradə məsələsi var. Necə yəni, bu torpaqlar bizim, əlbəttə ki, Azərbaycanın fundamental hüququda işğal olmuş torpaqları hər an işğaldan azalır. Amma indiki şəraitdə bu bizə nə dərəcədə uğur gətirə bilər? Biz onu hesablanmalıyıq. Bu sistemlə mümkündürmü? Mən Azərbaycan ordusunun qüdrətinə, ləyaqətinə qətiyyən şübhə etmirəm. Həqiqətən, ordumuzda kifayət qədər ləyaqətli zabitlər, komandirlər var. Və biz istənilən torpaqlarımızda, amma bu sistemlə xeyir. Mən düşünmürəm bu sistemi. Mən bunu açıq şəkildə və net şəkildə deyirəm. İndi bəzi dostlar bunu başqa formada çatdırırlar. Amma mən net şəkildə deyirəm, bu sistemlə torpaqlarımızın işğaldan azalınması mümkünsüz olan bir şeydir. Və digər bir məsələ, gizlətmə ilə bağlı. Aprelin 12-sində Rusiyanın ATƏT-dəki daimi nümayəndəsi Azərbaycan tərəfinə nota təqdim eləyir. Nə ilə bağlı? Onunla bağlı ki, atəşkəsi Azərbaycan tərəf pozub. Niyə Xarici İşlər Nazirliyi bunu indiyənə qədər gizlədir? Niyə ictimaiyyətə məlumat verilmir? Dəqiq məlumat. Bəli, dəqiq məlumat. Bunun hesabı da sorulmalıdır. Yəni, burada bilirsiniz, mən başa düşürəm, Rusiya böyük dövlətdir, Rusiya ilə baş-başa gəlmək Azərbaycan hakimiyyətinə sərf edilir. Amma Azərbaycan hakimiyyətində atdığı adımları əvvəlcədən elə ölçüb pişməli ki, sonra biabrı olmasın. Təşəkkürümü bildirəm, Zahir bəy. Studiyamıza gəldiyiniz üçün, bəzi məsələlərlə bağlı öz fikirlərinizi söylədiyiniz üçün və cəmiyyəti, belə deyək, aydınlatdığınız üçün bəzi məsələlərlə bağlı öz baxışlarınızla. Qonağımız ictimai-siyasi fəal Zaur Əkbər idi. Aktual verilişi burada öz işini yekunlaşdırır. Növbəti görüşlərdək salamat qalın.